Bəşəriyyətin bəlasına çevrilən QİDS xəstəliyi artıq Azərbaycanda da geniş yayılmaqdadır. Son 3 ayın statistikasına əsasən 148 nəfər bu xəstəliyə yoluxub. QİDS-ə yoluxanlardan 145-i Azərbaycan vətəndaşı, 3-ü isə əcnəbidir. Ümumilikdə Azərbaycanda ilk dəfə bu infeksiyanın aşkar olunmuş 1987-ci il 1 aprel tarixdən 2018-ci il tarixinə dək Respublika QİDS-lə mübarizə mərkəzində 6903 xəstə qeydiyyata götürülüb. Dünyada isə QİDS ilk dəfə 1970-ci illərin ortalarında yeni xəstəlik kimi meydana gəldi. Bu xəstəlik QİDS və ya qazanılmış immun çatışmazlığı sindromu adlandırıldı. QİDS bütün dünyada rast gəlinən xəstəlikdir. Lakin Cənubi Afrika, Asiya və Amerika Birləşmiş Ştatlarında digər ölkələrə nisbətən daha çox insan QİDS-in qurbanı olub. QİDS xəstəliyi HIV virusu səbəbilə yaranır. Bu virus insan yoluxmuş qan və ya orqanizmə məxsus digər mayələrlə təmasda olduqda orqanizmə daxil olur. Öskürmək, asqırmaq və əl sıxmaqla QİDS virusu insanı yoluxdurmaz. Həmçinin yoluxmuş şəxslə eyni bir otaqda olmaqdan qorxmayın. Mütəxəssis və həkimlər ilk zamanlarda bu xəstəlik haqqında heç nə bilmirdilər. Lakin indiyə qədər QİDS 25 milyon insanın ölümünə səbəb olub və təxminən 50 milyon insan bu xəstəliyə yoluxub.